tanınmış aparıcı Zülfiyə Bayramova yenidən əməliyyat olunub. Bir neçə ildir ki, mədə xərçəngindən əziyyət çəkən Zülfiyə əməliyyat olunması ilə bağlı özü açıqlama verib. Kiçik bir əməliyyat səbəbi ilə sizdən biraz uzaq qalsam da sizinləyəm deyən aparıcı əməliyyatın uğurlu keçdiyini bildirib. Qeyd edək ki, aparıcı bir neçə il öncə xərçəng səbəbi ilə mədəsindən əməliyyat olunub. Ölkədə və dünyada baş verənlərdən anında xəbərdar olmaq üçün kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutmayın.